Leyla, buyurun. Leyla xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xanım, mən çox təəssüf edirəm. Mən sizin ümumiyyətlə bu operator Baxsel şirkətinə həqiqətən çox böyük hörmətim var idi və onun istifadəçisiyəm. Harısa 8 ildən çoxdur. Qeyd alınır da mənim səsim, düzdürmü? Bəli, təbii ki. Leyla xanım, siz təsəvvür edin, çox təəssüflər olsun ki, son vaxtlar mən nə qədər kontur vururam, nə qədər qoyuram, orada mənə lazımsız SMS-lər, ondan sonra məndən çıxılmalar baş verir və həmən bax bu nömrədən. Onu mən çox xahiş edirəm, bunu analiz edin, baxın görün orada nədir, nə deyil. Yəni mən bura şu pul vurmaqdan artıq nifrət edirəm özümə də və öz operatoruma da ki, mən nəyə görə belə bu qədər əziyyət çəkim. Siz təsəvvür edin, 2015-ci ildə Elmir Axundova var idi, Milli Məclisin üzvü. O məsələ qaldırmışdı o vaxt Milli Məclisdə ki, bu lazımsız SMS-ləri kəsmək lazımdır. Mən o vaxt televiziyada da baxmışdım, YouTube-da da baxmışdım. Axı olmaz belə insanların bu cibinə girmək. Axı olmaz, lazım deyil axı. Bu, bilirsiniz, mən çıxış eləmirəm. Sadəcə olaraq hissimdən mən özür istəyirəm, çox özür istəyirəm, əsəbimdən danışıram. Bilirsiniz, yəni hamı elə bilir ki, heç kim heç nə bilmir, amma hamı hər şeyi çox gözəl bilir axı. Axı olmaz belə. Çox xahiş edirəm, mənim nömrəmi yoxlayın. Yəni üzr istəyirəm, biraz aqressiv danışdım. Təxminən nə vaxtdan çıxılmalar baş verir bunlar? Deyim sizə, hardasa bir son 2 ay yarım, 3 ayda belə təxminən. Çünki mən indi dəqiq bir ay müddətində yoxlamaq olur. Olar, yoxlayın, yoxlayın. Zəhmət ancaq bəli, əlbəttə. Son bir ay müddətində sizin balansınızın gündəlik idman xəbərlərinə bax, görə... Bax, nəyə görə? Bax, niyə? Bax, o, nömrədə bu xidmət aktivdir. Siz bağlamamışsınız. Axı, mən onu... Bilirsiniz, çox üzr istəyirəm. Mən o aktiv üzv olmamışam. Axı, ay xanım, xahiş edirəm. Mən, bilirsiniz, indi, yəni, biraz loru dildə danışacaqdım. Yəni, axı, mən, ay, baş ödənim, mən ona üzv olmamışam. Axı, mən kim ora üzv eləyib, necə eləyib, mənim də uşağım yox. Bu xidmət onunla... bütün təzə nömrələrdə avtomatik olaraq qoşulur. Aha, indi, 14 bax, müddətində pulsuz olur. Aha. Əvvəl bir ay müddətində. Bax, indi həmin avtomatik çox aşağı, avtomatik məqamı deyir, sizi qoşulur, elədir. Qardaş, bu cəmatı niyə avtomatik bu qoşulsuz? Bax, yəni siz yox, sizi mən nəzərdə tuturam. Yəni o aidiyyəti insanları nəzərdə tutur. Niyə bu avtomatik qoşulsuz? Bax, indi məqam burdadır, bax, söhbət burdadır. Və ondan sonra da yaddan çıxır, təbii ki. Yaddan çıxandan sonra da çıxalar. Hə, çıxır, çıxılır. Olmaz axı belə. Qoşulanda pulsuz olur. Təbii, nə vaxtdan xidmət ödənişli olduğu üçün, yəni sizə məlumat təqdim olunur və siz servisi bağlamırsınız. Bilirsiniz, mən bəli, o variantlar bəli. O çox incə gedişlərdir. Çox incə tük kimi olan gedişlərdir. Psixoloji gedişlərdir. Bəlkə bu kişi heç yadından çıxıb, bəlkə heç baxmayıb o SMS-ə. Aha, onda çıxılır. Çıxılır. Bunun da xəbəri yoxdur bu yazığın. Yəni bu şəxsin. Ha, bilirsiniz, bu incə gelişləri eləməyin. Bunu siz elə bilirsiniz ki, heç kəs bilmir. Amma yo, sizi nəzərdə tutmuram, yəni rəhbərliyi nəzərdə tutmuram. Onu siz elə bilirsiniz ki, heç kəs bilmir. Hamı hər şeyi, valla hər şeyi çox gözəl bilir. İnternet zamanəsidir, informasiya zamanəsidir. Axı, indi hər şey müzakirə olunur. Özünüz bəlkə də indi sosial şəbəkələr bilmirəm, istifadəçisiz deyilsiniz. Axı, indi hər şey müzakirə olunur axı. Yenə deyirəm, mən aqressiv danışdığım üçün çox üzr istəyirəm. Amma hər şeyi hamı bilir. Leyla xanım. Əlavə olaraq, nömrədə Nova Media xidmətinə görə çıxılma baş verir. Bu xidmət SMS vasitəsilə sizin nömrədə aktiv olunur və bu xidmətə görə 35 qəpikdən çıxılma baş çox xahiş edirəm. Bax, həmən o birinci qeyd elədiyiniz və ikinci qeyd elədiyiniz o şeyləri, yəni o aktiv olunan üzvləri, yəni aktiv olunan o xidmətləri çox xahiş edirəm. Əgər sizdə o texniki imkan verirsə, texniki imkanlar, xahiş edirəm onu deaktiv edin və mənim nömrəmə heç bir SMS gəlməsin. Mən bunu bir mənim haqqımdır, bir insan kimi istəmirəm. Yəni bir abunəçi kimi. Çox təəssüflər olsun ki, özü də çox təəssüflər olsun ki, mən sizin o Baxtel şirkətinin ən çox istifadəçisi və ən çox istədiyim, yəni çox belə zövq aldığım operatorlardan biri. Çünki birinci idi də, səhv eləməsə, ölkədə ən birinci operator budur. Bu belə indi bu cür belə şeylər avtomatikdir. Nə bilim, 10 gündən sonra özü aktiv olur. Siz kimə nağıl danışırsınız? Yəni, rəhbərlik eşitsin. Valla, siz texniki bir işçisiniz. Siz telefona ancaq cavab verirsiniz. Rəhbərlik eşitsin. Siz kimi allardasınız, ay qardaşlar. Nəysə, çox xahiş edirəm. Mən sizə mesaj vasitəsilə məlumatı göndərdim ki, xidmətləri necə dəyərləndirmək lazımdır. Zəhmət olmasa bağlayır. Oldu. Minnətdaram. Əlbəttə ki, heç bir sualım yoxdur. Minnətdaram, xanım. Sağ ol.